Səhər-səhər 0 mənfi 1 dərəcə şaxta müşahidə olunurdu və əslində temperatura indi də baxıram, indi də hələ də 0 dərəcə şaxtadır. Amma daha dəqiq məlumatları gün ərzində hava şəraiti necə olacaq, sabah necə olacaq, bu barədə indi bizim əməkdaşımız Ələkbər ən son məlumatları bizə çatdıracaq. Ələkbər, sabahınız xeyirli olsun. Günün aydın olsun. Buyur, söz səndədir. Hər vaxtın xeyir olsun Nərmin, hər vaxtın xeyir olsun Şaiq, hər birinizi salamlayıram, ümidvaram ki, hər biriniz yaxşısız. Bütün Azərbaycan televiziyasını izləyən tamaşaçıları salamlayır, gününüz xoş keçsin deyirəm. Artıq bir neçə gündür ki, ölkədə soyuq hava müşahidə edilir və hazırda belə havada olan soyuqluğu şaxtanı elə buradaca hiss edirik. Amma tamaşaçılarımıza və bizə maraqlı olan odur ki, görəsən qarşıdakı günlərdə bizi necə hava gözləyir, ən əsası, evdən çıxanda çətir götürməliyikmi, götürməməliyikmi, əynimizi qalın geyinməliyik, geyinməməliyik. Bu barədə bizə ətraflı danışacaq şəxs Milli Hidrometeorologiya Proqnozlar Bürosunun mütəxəssisi Fidan Hacıyev olacaq. Hər vaxtınız xeyir olsun Fidan xanım. İstəyərdik bizə və tamaşaçılarımıza bu barədə havanın necə olacağı barədə ətraflı məlumat verəsiniz. Salam, sabahınız xeyir. Bugün Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləsəcək, havanın temperaturu gündüz 5-7 dərəcə isti olacağı gözlənilir. Sabahda Bakıda və Abşeron yarımadasında yağmursuz hava şəraiti müşahidə olunacaq, gecə və səhər bəzi yerlərdə duman olacaq. Bugün Azərbaycanın bölgələrində havanın əsasən yağmursuz, lakin axşam bəzi şərq rayonlarında arabir yağıntılı olacağı ehtimal olunur. Şərq küləsəcək, arabir duman olacaq, havanın temperaturu gündüz 5-9 dərəcə isti, dağlarda isə 0-5 dərəcə şaxta olacağı gözlənilir. Sabah Azərbaycanın bölgələrində hava şəraitinin əsasən yağmursuz, lakin Lənkəran Astara zonasının bəzi yerlərində arabir yağıntılı olacağı gözlənilir. Təşəkkür edirik sizə ətraflı məlumat üçün. Qeyd olunduğu kimi ölkədə sabit hava şəraiti müşahidə ediləcək, amma buna baxmayaraq hava istəyir isti olsun, istəyir soyuq olsun, əhvalınızı hər zaman pozitiv tutun, özünüzü qoruyun, evdən çıxanda əyninizi də qalın geyinməyi unutmayın. Bizdən bu qədər, buyurun söz sizdədir. Təşəkkür edirik. Təşəkkürlər Ələkbər, minnətdarıq.